sizə salamlar dostlar, necəsiniz? Bugünkü videomuzdur, e, nə edirik dostlar? Sizə Free Fire-da Rus serverından necə Türk serverına keçmək olar? Dostlar, bunu göstərəcəm. E, dostlar, ilk növbədə kanalıma abunə başağından videoma bir like atın. Əmək əziyyət çəkib sizə bunu izah edirəm dostlar. E, bunu etdiyinizi, etdiyinizdən yəni əminəm. Bildirimləri də açın ki, video paylaşdıqda sizə bildirim gəlsin. Və burda ayarlar var, görürsünüz ki, yuxarıda ayarlara basırıq, dostlar. Sonra gördüyünüz kimi sol altdə məndə Rusiya yazılıb server. Burda dil var bir də, dostlar. Dilə basırıq, dili burda Portuqaliya dil eləməliyik. Portu Portuqes bu da Portuqaliya dili. Tamama basırıq, e, tamam deyirik. Bir də hesabdan çıxış yapım, girim, bu dil birn Portuqaliya olsun, gəlirəm. Demək dostlar, hesabdan deyil bütünlüklə siz o, yəni oyundan çıxmalısınız, sonra yenidən oyuna daxil olmalısınız və gördüyünüz kimi dilim artıq Portuqaliya edildi. Sonra sizə bunu göstərmək istəyirəm. İndi çıxış edirik hesabdan dostlar. Çıxırıq, gördüyünüz kimi sizin də yəni görməyinizi istəyirəm o görə. Yəni sizin qarşınızda edirəm bu şeyi. Çıxırıq, bir dəqiqə bu çıxsın və misafir hesab yaratmalıyıq dostlar. Misafir hesab hesab yaratmaq üçün o adam işarəsinə basırıq bu bir dəqiqə açılsın. Buna basırıq, yəni giriş edək də, yəni. Adımızı falan yazacaq. Misafir hesabı yaratmamız şərtmidir, şərt yəni eləməli idi, dostlar. Gördüyünüz kimi belə açılır, yəni. Burada ələ-belə bir gəncini seçəndə, yəni atın tutulur, dostlar. Burada da adınızı yazın deyir. Adımızı da qoyaq. belə bir ad qoydum. Arxasına da bir dənə rəqəm qoyaq, dostlar. 12dən 12 olsun. Hər nə isə, adımız çox önəmli deyil, elə belə ad qoydum, yəni. Onsuz da misafir hesabda oynayacaq dəyilim. E, belə açılır, dostlar, get-gedə. Gördüyünüz kimi burada sizlərə Rusiya, Braziliya, Avropa göstərir, göstərir. Məndə Rusiya serveridir, çünki niyə Azərbaycanda rus serveri düşürəmişə? Avropanı seçsəniz, Türk serverı olasız dostlar. Ona görə də dediyim kimi Avropanı seçməlisiniz. Avropanı seçmək şartdır. Sonra confirmə basırsınız, OK deyirik. İndi dostlar bir dəqiqə açılsın bu. Bu biraz açılmağın gözləməliyik. Və açıldıqdan sonra zaten Türk serverisiz də, yəni artıq dostlar. Naruto-muyin artıq yəni Türk serverisiz və bu arada bu yəni heç nə elmir də hesabınız getməyə falan belə şeylər yoxdur. Girişimizə eləyirsiz, qəşəng. Məndə bir dənə giriş eləsin. E, Göstərəcəm sizlərə dostlar. Hə, mə dostlar, gördünüz kimi açdı. Ayarlara girəyəm. Aşağıda gördünüz kimi serverimiz Avropadadır. Dilinizi də buradan dəyişə bilərsiniz tezliyini. Türk seçirəm mən gördünüz kimi. Və yəni gördüyünüz kimi də dəyişdik, çıxıb sonra düzəldə bilərsiniz. Burdan çıxış edirik. Qoy onu da göstərim. Yəni birində çıxış edirik, dostlar dəqiq. Hesaba təzə dincilib gəlim bu misafir hesabına. Bu az dostlar on deyim ki, yəni öz hesabınızda belə bir şey olmayacaqdı. Əgər yəni Türk server etmək istəyisə, yəni başqa bir hesab açmağınız gərəkliydi, dostlar. Yəni öz hesabınızda bu Türk server hesabda ola bilməz, dostlar. Gördünüz ki, Rus serverində qalıbdı. E, yəni təzə hesab açmaq elə bilərsiniz də, yəni istəyənlər varsa, oyuna çox əvəslənlər varsa, tez səviyyə kasa bilirsənsə tüksərlə üretmək istəyirsizsə yenə hesab olsun orada da kasın yəni falan amma belə də yəni öz hesabınızda bu alınmır onu deyim. Kanalıma aşağıdan abunə olmağı, bildirimləri açmağı, videomə like atmağı, yorum yazmağı unutmayın dostlar. Sağ olun, salamat qalın.